Benim bugünkü dersimiz 45 saniye işliliği her hareketi, 15 saniye istirahat. Mühimi 10 hareketti ve 10 hareketi kurtarandan sonra 10 daire kurtarandan sonra mühimi 3 daire 2 dakika istirahat. Her daireden sonra 2 dakika istirahat. Yani birinci hareketimiz İkinci hareketimiz press. Üçüncü hareketimiz lunges'dir ayaklarda. Ama tam kalkmırıq. Biraz aşağıdandır. Hepsiniz değişik. Dördüncü hareketimiz push-up'dır, jim, adrenalin. Kim necə istəyir eləyir, ama cüda işler için cüda jimi daha yaxşı olar. Beşinci hareketimiz yerinde kaçıştı. Bu vəziyyətdə əllər aşağıda. Altıncı hərəkət çıxmalardır. Bu vəziyyətdə 1 7-ci hərəkət squat oturup durma vəziyyətdə. 8-ci hərəkət plank bu vəziyyətdə yanırıq və hər dəfə sağ əl, sol əl, sağ ayaq, sol ayaq, sağ əl, sol əl, sağ ayaq. 9-cu hərəkət sağa sola körpü. 10-cu hərəkət və sonuncu hərəkətimiz burp eləyirik, sonra padvarov pəndə giririk, ikon soyuna, yuvarlıq soyuna fərqi yoxdur. Deməli, 1, hop çıxdıq, 1, hop. Onları tutarandan sonra 2 dəqiqə istirahat və yenidən 3 dairə. Yeni başlayanlar 30 saniyə işləyib 30 saniyə istirahat edə bilərlər. Amma profesional idmançılar 45 saniyə işləyib 15 saniyə istirahat edir.